Məktəbdə təhlükəsizlik qaydaları necə təmin olunur? Nəzarət olunur, məktəbli dostları tədbir görürlər, direktor özü tədbir görür, müəllimlər. Belə olur. Kənar şəxslər girə bilirmi içəri? Yox, yox, girəmir. Çöldən gələndən yox, girəmir. Bu girmək istəyən şəxslərə qarşı nə edirlər? Yəni bu mühafizə xidmətinə iş görür. İçəri qoyun, dərs prosesində girəmir. Əgər kimsə uşağı çağırırlar aşağı. Polisdən də soruşa bilərsiniz. Siz nə deyə bilərsiniz? Heç nə, girənməz heç kim. Polis də orada qoruyur, heç kim girənməz. Kənar şəxslər gələ bilirmi məktəbə, girə bilirmi? Xeyr, icazə yoxdur. Bizim məktəbdə icazə yoxdur kənar şəxslərin girməsinə. Buna kim nəzarət eləyir? Buna orada, yəni qapının qabağında 3-4 dənə nəzarətçi şəxslər durur. Yəni hər saniyə, yəni hər saat başı orada olurlar. Yəni heç bir yerə tərpənmirlər. Orada çox sərt nəzarət edirlər heç kimin girməməsi üçün. Məktəbə kənar şəxslər daxil ola bilirmi? Böyük ehtimal, çox az daxil olurlar, yəni demək olar yox. Yəni, bəzi vaxt, yəni, çox vaxt qoymurlar içəri, icazə vermirlər girməyə. Valla, bir iş dəfə görmüşüm, amma belə həmişə girsin, belə daxil olsun. Məsələn, olurmu ki, rastlaşmışsınız ki, məsələn, uşağı burada oxumayan adam daxil ola bilir məktəbə? Valla, deyək ki, şoför ola bilər o girişdən, amma mən ondan başqa görməmişəm. Mühafizəçilər var. Onlar heç öz valideyni qoymurlar icazəsiz içəri girə. Yəni siz bir valideyn olaraq tam arxayansınız ki, uşaq təhlükəsiz yerdə. Bəli. Təhlükəsizlik qaydaları ilk növbədə girişdə və həmçinin digər mərtəbələrdə polis tərəfindən nəzarət mövcuddur və həmçinin də ki, rəhbərliyimiz tez-tez nəzarət tədbirləri görürlər. Yəni hal-hazırda mən təhlükəsizlikdən razıyam, heç bir problem yoxdur. Kənar şəxslər daxil ola bilir isə? Xeyr. Ümumiyyətcə, yəni, mən məktəbdə şagirdlər və rəhbərliyyətlə başqa görməmişəm heç kimi.